Biz şikayətçiyik Texniki Humanitar Liseyin direktorundan Aynura Hacıyevadan. O təəssüflər olsun ki, 2017-ci ildən bəri bu günə kimi öz bildiyini, öz başınalığını, öz yaratdığı bir qanunu yeri yönədir bizim liseydə. Azərbaycan Respublikasının qanunlarına uyğun olmayan hərəkətlər edilir. Bizim uşaqlarımızı sıxışdırır. Yəni, mən hansı medialara şikayət etmirəmsə, o başlayır müəllimləri sıxışdırmaq ki, hə, səndən şikayət edirlər belə. Sonra məşğələni bağlatdırıb. Əsas probleminiz Rus sektorlarını bağlatdırır. Rus sektoruna qəbulu bağlatdırır. İndiyənə kimi Rus sektorun qəbulu yoxdur. Kimya və fizika müəllimi sizlərin sayəsində gəldi, dəvət olundular. Yəni, biz də şikayət eləmişik mediaya, media işıqlandırıb, kimya və fizika müəllimləri dəvət edir. İnformatika müəllimi, bir aydır uşaqlarımız oxuyur, informatika müəllimi yoxdur hələ də bizim məktəbdə. Uşaqlar dərs keçmirlər, boş dərslər keçirdirlər. Müəllim nə qayd edir? Bizim 2 ay bundan qabaq çıxan müəlliməmiz gəlmişdi, informatika müəllimi. Medialardan gördü ki, bəs Aynura Hacıyevadan şikayət edirik ki, müəllim yoxdur. Gəldi, yardım əli uzaqda, amma təəssüflər olsun ki, bu Aynur xanım Hacıyeva yardım əlini itələdi. İndiyənə kimi yenə də müəllim yoxdur. Zəng elədim, xahiş elədim, bugün bir də biz xahiş edirik, sən gəldi, zəhmət olmasın müəllimə, yox. Xanım, nə səbəbdən? Rus sektoruna bağlamaq istəyir. Öz şəxsi istəmədiyi üçün, Rus sektoruna bilmədiyi üçün, dövlət sifarişli məktəbdir. Bəli, dövlət sifarişli məktəbdir. O 3 ildir məktəbə gəlibdir. Əsas missiyası onun Rus sektorlarını bağlamaq. Nə məqsəddən bunu eləyir, biz onu bilmirik. Məktəbdə korrupsiya anları var mı? Korrupsiyadan danışmırıq. Onu deyə bilmərik, amma öz başınalıq. Mənim ərim plan yerdə işləyir. Mənim onunla, bununla şəkilim var. Onun bizə məsələn kimlə şəkil var? Yoldaşım işləyir. Mən tüfürdüyümü yalayan deyiləm. Onun direktor. Yoldaşım təhsil nazirliyində işləyir. Nə bilim harda işləyir. O indi vergilərdə işləyir. Nə bilim kimlə işləyib, kimlə dostluq eləyir. Bunun əsasında o məktəbi bərbad bir yerə qoyub. Şahmat var idi məktəbdə. Şahmatı bağlatdırdı, hazırlıqları bağlatdırıbdı. Bir dənə ödənişli idi o hazırlıqlar. Yox, xeyr, ödənişsiz idi, ondan qabaq var idi. Bizim qanunlara uyğun odur ki, yəni bizim qanunlar, bizim uşaqlarımızın hüquqları odur ki, uşaqlarımız inkişaf olunmalı, yaxşı dərs çalışmalıdırlar, müəllim dəvət eləməlidirlər yoxdursa. Bunlar neynirlər? Bunlar məktəbi dağıdırlar. Məktəb neçə yerdir fəaliyyət göstərir? Məktəb köhnə əsri məktəbidir. Lütfizadə adam 4-cü sinifə qədər bizim məktəbdə oxuyur. Sonra Amerika... O rus dilli məktəb olubdur, cürtləri məktəbi. Tarqovu da yerləşən bir məktəbdir. Bu deyib kontingent yoxdur, gələndən məktəbi qəbul eləmir. Uşaqları birinci sinifini dayandırıbdı, təmiz dayandırıbdı, qəbul yoxdur, rus sektoruna qəbul yoxdur. Rus sektorunda çox az uşaqları var, çox bəzilərini köçürdü ayrı məktəblərə. Hər sinif üzrə neçə rus bölməsi olan sinif? İki idi, bizdə iki idi, birinci sinif. İki dənə birinci sinif var idi bizdə. O bağlayı bilirsiniz, yarı bayağı şu bütün rus sektorlar azalıb. Mən 4 yaşımda gələn hep 5 yaşımda olmuş. Yəni, mən uşağımı, həmən ki, bacı qardaş bir məktəbdə oxuya bilməzlər. Bunlar, yəni, öz bildiyini nə istəyir, onu edir deyə mənim uşaqlarım ziyan görür. Badqatovqanın birinci sinifə məşğələni dayandırıb. Hazırlığı da, yəni birinci sinifə hazırlığı da. Ay, sağ ol. Bağlayıb, online bağlayıb. Qəbul yoxdur. Birinci sinifə qəbul yoxdur, dayandırıb, qəbul yoxdur. Müəllimlər üçün vakansiya açmır. Nə bilim, müəllimləri sıxdırır, məşğələni bağlandırır. Bu bağlandırıb burada, qəbulu bağlandırıbdır. Bu il qəbul olmadı bizə birinci sinif. Bir də siz təhsil idarəsinə, Bakı təhsil idarəsinə prezident aparatına, nə deyildi sizə burada, konkret sizə nə deyildi? Burada qulaq asdılar. Kim qəbul elədi sizi? Samirə xanım. Nə işinə baxır?
ümumi təhsil şöbəsi. Nə dedi sizə konkret olaraq? Dedi ki, yəni şikayət ərizəsi yazın, biz yenə də araşdıracağıq. Biz amma biz araşdırıcı bizə lazım. Bir ildir araşdırıb, bir ildir hər yerə yazmışıq. Biz də aparatda yazmışıq. Mehriban xanıma yazmışıq. Yəni Rus sektorlarına davranan bir direktor. Deməli mən uşağıma, mən uşağıma icazə vermirəm stavovdan getsin, nəyisə alsın. Qorxuram ki, zəhərləyərlər. Çünki mən şikayət eləyirəm axı. Mən buna, yəni bunun şəxsiyyətinə toxunuram axı. O, ona görə mənim uşağıma heyfini çıxarda bilər. Mən niyə mənim uşağım elindən halına düşməlidir? Müəllimlərlə müəllimlərin arasını vurur. Müəllimə qızışdırır ki, mənim uşağıma qarşı protiv olsun. Sən direktorsan, mədəniyyətin etikan olmalıdır ki, sən yəni iş, problem, o hamısı yəni kənarda qalmalı. Siz bundan əvvəl bu problemlə bağlı, sırf bu problemlə bağlı Bakı Şəhər Təhsil İdarəsinə müraciət eləmişsiniz? Hər yerə müraciət eləmişik, onlayn müraciət eləmişik. Onlayn müraciət eləmişik, amma belə qəbul gəlmişik. Araşdırıq. Bizdən qabaq gəlirlər. Bizdən qabaq gəlmişdilər deyə. Məktəb mübarizədədir, bir ildir bütün məktəb mübarizədədir, bütün məktəb. O bildiyin Elena xanımdır. Öz bildiyini eləyir. Məktəbi bağlayacağam, bu sektorunu bağlayacağam, öz bildiyimi eləyəcəm, özəl bir məktəb açacağam özüm üçün, nə bilim, nə eləyəcəm. İndi təkcə bu sektorla getmirəm, indi Azərbaycan sektorunda dava eləyir. Onlarla nə davası? Uşaqlarla müəllimlər arasında bir problem olanda valideynlərə deyir ki, mən bilmirəm, gedin özünüz həll eləyin.